Auz billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Başla və mərhəmân Allahın adı ilə. Əz və dəyərliz izləyicilər, hər birinizi Qurani-Kərimin surələri ilə tanışlıq verişində xoş gördük. Bugünkü verişimiz, bugünkü mövzumuz Qurani-Kərimin tərtibinin əsasən 10-cu surə olan Yunus surəsidir. 109 ayədən ibarətdir. Məkkədən nazil olmuşdur. Yunus surəsi də Qurani-Kərimə muqatta təhriflərindən olan Alif, Lam, Ra ilə başlamışdır ə muqəttə təhrəfləri biz hər onu hər muqəttə təhrəflə ilə başlayan surəyə rast gəldikdə bunu xatırladırıq ki, muqəttə təhrəfləri haqqında 20-yə yaxın nəzəriyyələr vardı. Lakin muqəttə təhrəfləri haqqında ə, ən dolğun rəy odur ki, Allah təala bu muqəttə təhrəflərin, yəni 40-40 hərfləri, -40 alif, lam, ra və ya hələ alif, lam, mim hocumuz qət hərfləri surənin əvvəlində gətirməklə bütün insanlara, bəşəriyyətə, ərəb və əcəmə təhdid olaraq göstərir ki, bu Qurani-Kərim, bu səmavi kitab, bu həmən əlif, lam, ra, əlif, lam, mim, ta, sin, yasin bu ərəb əlifbasının hərflərindən təşkil tapıb. Yəni bu Qurani-Kərimin ayət və surələri ə bildiyiniz 28 hərfdən ibarətdir. Əgər şübhəniz varsa, bu Qurani-Kərim Allah tərəfindən deyil, bəşər kəlamıdır. Siz də bu hərfləri bilir və siz də bu dili bilir ə, və bunun kimi bir ə, surə gətirin. Bunun kimi bir kitab gətirin. Əgər kitab gətirə bilmirsinizsə, bunun kimi bir surə gətirin. Əgər surə gətirə bilmirsinizsə, bunun bir ayəsi kimi ayə gətirin. Və Bakara surəsində Allah Taala necə son olaraq və nəticə olaraq da qeyd etdi ki Ve en kuntum fi raybin mimma nazzalna ala abdina fa'tu bi suratin mislihi wa du'u shuhada akum indun la'in kuntum sadikin Əgər şübhəniz varsa bu kitab Allah tərəfindən deyil Ə, bu kitabın Allah tərəfindən olmasına ə, şübhəniz varsa o zaman bunun mislində bir kitab gətirin Allahdan başqa bütün şahidlərinizi yığın ə, ki bu işi görə biləsiniz və in lam taf'alu falan taflawat takunnar-llati waquduha-n-nas va-l-hizarat uiddatun lil-kafirin əgər edə bilmədinizsə bunu edə bilməyəcəksiniz də Yəni bu gün edə bilmədinizsə, gələcəkdə də edə bilməyəcəksiniz. Allah Taala buna öz son sözünü qeyd etdi və qiyamətə qədər heç bir şəxs, heç bir bəşər Qurani-Kərimənin bənzərinin, Qurani-Kərimənin bir ayəsi mislində belə ayə gətirə bilməz. Yunus surəsi haqqında, bu mübarək surə haqqında çoxlu hədislər vardır. İmam Zufar Sadıq əleyhissalam buyurur: Mən qara surəti Yunusu hər 2 və ya 3 ayda bir oxudu, ondan qorxmadı ki, o, cahillərdən olmasın və qiyamət günü yaxın olanlardan olsun. Hər kəs 2 ayda və ya 3 ayda bir dəfə Yunus surəsini oxuyarsa, e, o, cahillərdən olmaz. Yəni gafletə düşməz, cahillərdən olmaz və qiyamət günü Allah'a yaxın qullarından olar. Əl-Yunus yəni, peyğəmbər Yunus peyğəmbərin Piyamber, adını olan bu surə əm özündə ə, hikmətli ə, kəlamlar, hikmətli hadisələr və öyüd, gözəl öyüd nəsihətlər daşıyır. Hər kəs bunu oxuyarsa, ə, cahillərdən olmaz. Qiyamət günü isə Allah'a yaxın qullardan olar. Suranın ilk ayəsi: Əlif, Läm, Mim. Tilka ya tul kitabil hakim. Bu hikmətli kitabın ayətləridir. Qurani Kərim Həkimdir. Yəni hikmətlə dolu bir kitabdır. Çünki hikmətlə dolu bir kitabın ə, müəllifi, yəni bunu ə, bu Allahın kəlamıdır. Allahın sözüdür. Allah həkimdir və onun sözləri də hikmətlə dolu olmalıdır. Ə, Yunus surasının 2-ci ayəsində Allah təala buyurur: "Bu kəfirlərin müşriklərin ən anaları, adi ananələri, ən peyğəmbərlə davranış üsulları bu idi ki, hər zaman deyərdilər ki, nə üçün Allah Taala bəşərdən peyğəmbər seçib, mələiklərdən seçərdi, cinlərdən seçərdi, digər bir varlıqlardan peyğəmbər göndərərdi bizə? Allah Taala isə bunun cavabında onlara hər dəfə buyurur ki, müxtəlif ayətlərdə Allah Taala onlara cavab olaraq buyurur. Əgər onlara mələkdən də peyğəmbər gəlsəydi, ad onu inkar edəcəydilər. Lakin bunu bir bəhanə olaraq deyirlər. Bəşər onların içərisindən seçilmiş bəşər gəldi ki, onların təbiətini, onların xislətini, onların dilin daha yaxşı bilən və onlarla ünsiyyətə gələ biləcək bir varlıq olsun. Allah Tala onların bu iradlarına, bu bəhanələrinə cavab olaraq sanki onlara sual verir. Dedir, i̇nsanların onların öz içərlərindən bir şəxsə vəhy etməyimizdə nə təəccüblü bir iş var? Hansı ki, o onları cəhənnəm atəşi ilə qorxudur və iman gətirənləri müjdələyir. Və kəfirlər dedilər ki, bu açıq aşkar sehrdir. Yəni öz içərlərindən bir peyğəmbərin çıxıb ə, vəhyi alması və onları pis işlərdən çəkindirməsi, yaxşı işlərə dəvət etməsi, ə, cəhənnəmlə qorxudub, cənnətlə müjdələməsi, nə təəccüblü bir iş vardır. Hə, kafirlər dedilər ki, bu açığa aşkar sehrdir. İnna rabbakumullezî xalqa semâwâti vel arda fî sittati eyyâmin, thumma istawa 'alal 'arş yudabbiru l-amr mə min şəfiian illə min ba'di izni zalikumullahu rabbukum fa'buduhu afalatuzekerun 3-cü ayədə Allah təala yerin və göyün yaranması haqqında ə, insanlara xatırladır. Ə, Allah təala yerin və göyün yaranmasının əzəmətini və öz qudratının böyüklüyünü göstərir. İnsanlara xatırladır ki, bu kainatın yaranması əbəss yerə deyil ə, və heç bir allahlıq iddiası edən belə ee insanlar hətta sizin Allah bildiyiniz bu bütlər heç bir aca qanad belə yaratmağa qadir deyil lakin Allah xaliq yeri və göyü yaratdı görür həqiqətən sizin Rəbbiniz səmaələri və yeri 6 gündə yaratdı sonra ərsi öz hakimiyyəti altına aldı Allah hər bir şeyi idare edir Allahın izni olmadan heç bir şəxs şəfaət edə bilməz heç bir şəxs şəfaət verə bilməz. Sizin Rəbbiniz odur. Ona ibadat edin. Məcər dərk etmirsinizmi? Məcər təfəkkür etmirsinizmi? İləyhə mərciukum cəmiən. Hər birinizin dönüşü Allah'adır. Allah təala bu əzəməti insanların fikrini, nəzərini insan daim öz maddi çərçivəsindən çıxa bilmir. Allah təala insanın nəzərinin bir özündən kənara ə maddi aləmlərə, səmaya, dənizə, aya, günəşə cəlb edərək insanı ailətmək istəyir. Bax gör Allahın əzəməti, Allahın qüdrəti nə qədər böyükdür. Möminlər o şəxslərdir ki, Allahı ayaq üstədə oturan halda da, duran halda da zikr edər, yəni xatırlayır və xallar deyə yə Rabbim sən bu kainatı əbəsiyə yaratmamısan sənin qudratın əzəmətin bu qədər böyükdürsə cəhənnəm odatəşin də çox şiddətlidir bizi cəhənnəm odatəşindən qoru yəni Allah təala müxtəlif surələrdə günəşə and içir, aya and içir, insanların nəzərini ora, insanların diqqətini ora cəlb edərək ilahi əzəmət, ilahi qudreti göstərir ki, ey insan sən qarşına qoyub istayaş etdiyin o büt aləmlə düzəltdiyin taxta parçasıdır. Sənin istahiş etdiyin o ay Allahın əmri ilə hərəkət edən bir varlıqdır. O günəş Allahın əmri ilə batıb çıxan bir varlıqdır. Və sizin son dönüşünüz də Allahdır. İleyhi mərcə okum zəmiən. Hər birinizin də son dönüşü Allah'adır. Hər birimiz Allah tərəfindən gəlmişik. Allah Taala öz xüsusi yaratdığı ruhdan insana üfürüb, yəni hə Adəm əleyhissalamı torpaqdan yəxalq etdikdən sonra ona öz yaratdığı xüsusi ruhdan üfürüb və insanın dönüş nöqtəsi də Allahdır. Biz deyirik, "İnnə lillahi və innə ilayhi raciun." Hər birimiz Allah tərəfindən gəlmişik və dönüşümüz də Allah'adır. İnsan ə, Allahdan ə, heç bir yerə qaça bilməz. İnsanın gəlişi də Allahdandır, dönüşü də Allahdandır. İnsan öz Rəbbinə qovuşmaq üçün çalışmalı, səy göstərməli və öz Rəbbinə qovuşmasından zövq qalmalıdır. Və Allah həqiqətən inna yebdal xalqa summa yueiduhu liyezya allizina amanu va amilussalihat bilqist vallizina kafaru lahum sharabun min hamim va azabun alim bima kanu yakfurun. Allahın vədi haqqdır. Allah Teala xalqı yaranışı yoxdan xalq edər, sonra onu yenidən qaytarar. Yəni insanı və kainatı Allah Teala yoxdan xalq edib, insanı yaratdıqdan sonra öldürür və onu yenidən qaytarar. Öldükdən sonra yenidən ona həyat verər ki, liya zilləzîne əmənə və əmiləssālihat. İman gətirib yaxşı işlər görənləri Allah Teala mükafatlandırsın vəzinin kəfər olanlar isə çafır olanlar isə inatkar olanlar isə haqqı dananları inkar edənlər isə onlarsın ə, şiddətli əzab onlarsın qaynar şarab vardır nəyə görə səbəbin açarlar bir məhkəyəni yekforun bütün bunlar cəhənnəm atəşi onlarsın qaynar şarab qaynar içki onların küfr etdikləri səbəbindəndir möminlər iman gətirib salih işlər gördüklərinə görə mükafatları cənnətdir ə çafirlər isə küfr etdikləri üçün, nankörlük etdikləri üçün məkanları cəhənnəm və cəhənnəm atəşi olar. Yəni Allah təala burada insanın ə, yenidən dirilməsinin səbəbi odur ki, mükaffatlansın, istər xeyirlə, istər ə, şərlə istər cənnətlə, istər cəhənnəmlə insan bu dünyada axirət alamının varlığına etiqad bəsləməsi və inanması insanın məsuliyyət daşıma, daşıyan bir varlıq olmasına səbəb olur. İnsan ə, təkcə bu günü üçün yaşamır. İnsan bilir ki, bu günün sabahı vardır. Bu dünyanın axirət aləmi vardır. Bu pərdənin arxasında digər bir ə, səhnə vardır. İnsan həmen pərdə arxasındakı səhnə üçün özünü hazırlasdırar və addığı hər bir addıma fikir verir ki, ə, qiyamət günü etdiyim hər bir əməl haqqında sorğu-sual olunacağam və insan o zaman həmin anda deyəcəyə "Ya vəilətənə mə li hāzəl kitāb lā tughādiru ṣaghīratan walā kabīratan illā aḥsāhā" və yox bizim halımıza bu necə kitabdır ki, heç bir ə, nə kiçiyi, nə böyükü tərk edib, hamısını burada yazıb Və Allah Teala həmən kitabı hələ bizim özümüzə oxutduracaq. Oxuyun kitabınızı. Hər kitabın, yəni yazılan bütün o səhifələr, kitablar hər bir insanın öz boynundan asılacaq və insanın qiyaməti xatırlaması, insanın ölümü dərk etməsi və hesab verəcəyi dərk etməsi insanın bu dünyada məsuliyyətli bir varlıq olmasını təmin edir. Allah təala davamında buyurur: "Huvallezizə'alaşşemsə diyân." O Allahdır ki, bizə andettiğimiz cəmebud o Allah günəşi çıraq ay isə nur yaratdı günəşi çıraq ayı nur yaratdı və onun üçün və qaddarahu manazila və onun üçün ay üçün mənzillər təyin etdi litalam adada sinina və hesab illərin ə, sayını və hesabını biləsiniz deyə yəni günəşin günəşi yaratdı ayı yaratdı günəşi çıraq ayı nur yaratdı əcəb bu e, günəşin vəzifəsi e, çıraq, ayın vəzifəsi nur deyil. Bunlar həm e, ayların, illərin e, sayını bilmək üçün və eyni zamanda hesabını bilmək üçün bunları Allah Taala xüsusi mənzillər təyin etdi. Ha e, biz bilirik ki, günəş e, təqvimim var, ay təqvimim var və onun əsasında insanlar öz proqramlarını qurur və bunun əsasında insanın həyatı təmin olunur. Məxaraq Allah zalika illə bil haqq. Allah bütün bunları haqq qorala haqq olaraq yaradıb. Allah təala əbəs yerə heç bir həvarlığı xaliq etməyib. Allah bütün bunları haqq olaraq yaradıb və bütün bunları da açıq aşkar izah edir ki, yufəsul ayat likumi ya'alamun başa düşən insanlarsın. Qov üçün Allah Taala ayətlərini izah edir, açıqlayır. Allah Taala davamında buyurur: "Həqiqətən gecənin və gündüzün fərqliliyi, yəni gecənin ardınca gündüzün gəlməsi və bunların ictilaflı olması, yəni biri digərini əvəz etməsi, etməsində və Allahın səmada və yerdə yaratdıqlarında Ə, təqvalı qovm üçün ayətlər vardır, möcüzələr vardır, nişanələr vardır. Yəni Allahdan qorxan, Allahı tanıyan insanlar ə, bütün bunlardan gecə ilə gündüzdən, gecənin gündüzə əvəz etməsindən, evə, yerdə və göydə nə varsa, hamısında Allahın nişanələrini görər. Yunus surasının 15-ci ayəsində Allah təala müşriklərin, bütpəralərin, növbəti bəhanələrin Ə, qeyd edir. Hz. Peyğəmbərimizə necə işgəncələr, sözlə əziyyətlər verdiyini bizlərə xatırladır. Buyurur, onlara ə, Allahla görüşmələrinin ümid etməyənlər, Allahla görüşü istəməyənlər, yəni qiyamət günə inanmayanlar, qiyaməti ə, yalan sayanlara bizim ay açıq-açar ayətlərimiz tilavət olunan zaman, oxunan zaman deyəllər bizə, ə, bu Qurandan başqa bir kitab gətir. Və oxudular: "Bu kitabdakıları dəyiş, Qurani-Kərimdəkiləri dəyiş, Həzrət Peyğəmbərimizə deyərdilər: Bu Qur'anın qoy başqa bir kitab gətir. Həmin o kitabda Lat, Uzza, Hübal bizim istəyi etdiyimiz bütlər təhqir olunmasın, orada bunlar hörmətlə anılsın və hörmətlə yad olunsun. O zaman biz sənin kitabına iman gətirərik. O zaman biz sənin kitabını təsdiq edərik." Yəni elə bir kitab gətir ki, elə bir kitab təqdim et ki, və ya da bu kitabı, yəni Qur'anı elə bir kitabla əvəz et ki, orada bütlərə qarşı bir ayət olmasın. Orada bunlar hörmətlə anılsın. Yəni orada təvhid anlayışı olmasın. Allahın vəhdaniyyətindən danışılmasın. Çünki Allahın vəhdaniyyətindən danışılan zaman bütün bütlər Allahdan başqa ibadət olunan tanrılar hamısı puç olur və o etiqada sahib olan insanlar hamısı hak yoldan uzaq insanlar kimi göstərilirlər. Bu mübarək ayədəs Allah təala onların təkliflərini təbii ki bu təkliflər boş bir təkliflər, sözdən ibarət olan təkliflər idi. Hz. Peyğəmbərimiz də buyurur: Məni mən bunu öz nəfsimdən edə bilmərəm. Yəni mən yalnız Mənim vəzifəm yalnız mənə vəhiy yolu ilə əmrə tabe olmaqdır. Mən öz nəfsimdən, öz istəyim üzərindən bu Qurani-Kərimdən, bu kitabdan bir hərf belə dəyişə bilmərəm. Mənim vəzifəm ilahi əmrə, ilahi vəhyə tabe olmaqdır. Mən Allahın əzabından, o əzəmətli günün, yəni qiyamət gününün əzabından qorxuram. Ayədən də məlum olduğu kimi ə məşrəqlər daim Quran-ı Kərim tōhiddən danışdığı üçün Quran-ı Kərimi onların ə, bütlərini, onların istəyiş etdiyi məbudları ə, inkar etdiyi üçün və ə, böyük ə, ağlı ə, dəlillər gətirdiyi üçün hələ o dəlillər nəticəsində onların istəyiş etdiyi ə, bütlər ə, digər ə, məbudları heçə hesab olunduğu üçün Qur'an-ı Kərim'in ayətləri onlara sanki bir qılınc kimi dəyirdi. Çünki ilahi kəlamlar hamısı biri digərindən, ayətləri biri digərindən hikmətli olan bu Qur'an-ı Kərim onlara oxunan zaman barmaqlarını qulaqlarına tıxırdılar ki, Qur'an'ın ayətlərini eşitməsinlər. Çünki onların mövtetəqalı inancları batıl bir inanc olduğu kimi olduğu üçün Bu zür hikmətli kəlamlar eşidən zaman onların fitrətləri, daxili vicdanları onlara ə, səslənirdi ki, həqiqətən ə, siz nə qədər yolunu azmış bir insanlarsınız. Quran ayətləri onlara oxunan zaman barmaqlarını qulaqlarına taxırdılar ki, Quran ayətlərini eşitməsinlər hətta Quran oxunan zaman həzrət peyğəmbərimiz onlara ilahi kəlamlara çatdıran zaman müxtəlif vasitələrlə səs-küy yaradardılar ki, insanlara həzrət peyğəmbərimizin sözü, yəni ilahi vəh çatmasın. Lakin Allah təala öz sözünü, öz əmrini müşriklər istəməsə də öz əmri ilə çatdırar və öz nurunu tamamlayar. Bu mubareş surənin ayətlərini insan diqqətlə oxuyan zaman hədisdə də qeyd olunur ki, hər kəs bu mubareş surəni oxuyarsa, 2 ay və yaxud da 3 aydan bir bu surəni oxuyarsa, yəni onun mənalarını dərk edərək oxuyarsa, cahillərdən olmaz. Yəni Allah təala burada elə məntiqli və hikmətli dəlillər göstərir ki, bunu oxuyub dərk edən insan heç vaxt cahil və kəflətdə olan insanlar sırasına daxil olmaz. Və bu mübarək ə, surə özündə ə, Allahın yaratdıqlarının əzəmətini və Allahın qüdrətinin ə, əzəmətini göstərir və eyni zamanda Allahın qüdrət nişanələrini səmada, yerdə və kainatda insanlara xatırladır. Kainatı, yerin, göyün yaranmasını göstərməklə ilahi qüdrəti göstərir. Və eyni zamanda ölümdən sonrakı həyatı Allah təala bu mübarək surədə xatırladır. Müxtəlif ayətlərlə, müxtəlif məsələlərlə insanın ölümdən sonra yenidən dirilməsi və haqq hesab üçün Allah huzuruna gəlməsini bizlərə xatırladır. Və eyni zamanda peyğəmbərlər haqqında bu mübarək surədə özünə yer alan ayətlər vardır. Bu surədə sonra da müxtəlif bir neçə peyğəmbərin adı qeyd olunub və onların haqqında qısa məlumatlar verilib. Yunus peyğəmbərin adına həsr olunmuş, adına qeyd olunmuş bu surə insanlara həmçinin insanın nə sıxıntısı olarsa, insanın istər maddi, istər mənəvi sıxıntısı olan zaman Yunus surəsini oxuyarsa, o sıxıntılar ondan İmanəvi sıxıntıları varsa, mənəvi sıxıntılar aradan gedər. Muaddə sıxıntıları varsa, muaddə sıxıntılar aradan gedər və insanı cəhalətdən qoruyar. Və eyni zamanda bu mubarek surə bizə onu xatırladır, bizə onu təlqin edir ki, insan Allahın əzəməti, Allahın qudratı çox böyükdür. Baxmayaraq ki, Allah təala bizun peyğəmbəri balığın qarnında sax saxlayan, salama saxlayan Allah insanı hər zaman görür, hər zaman eşidir. Dərinizin dibində zülmət qaranlıqda olmasına baxmayaraq öz qulunun səsinə eşidən Xaliq, onun duasını qəbul edən Allah və onu o sıxıntılı bir yerdən ona nicat verən Allah öz qoluna çox yaxındır. Öz qoluna çox mərhəmətli, çox şəfqətlidir. Bu surəni, Mübarək surəni oxuyan zaman insan görür ki, insan əgər Allah'a layiqincə təvəkkül edərsə, onun üçün heç bir sıxıntı, heç bir çətinlik qalmaz. Allah təala onu hər bir çətinlikdən çıxarmağa qadirdir. Və Allah təala öz qullarına nə qədər rəhimli və mərhəmətlidir. Qeyd olunur ki, Yunus peyğəmbərin tarixində qeyd olunur ki, Yunus peyğəmbəri balina ə, səhraya atdıqdan sonra ə, öz ağzından çıxararaq səhraya atdıqdan sonra Allah təala onun başının üzərində bir ağac ə, bitirdi. Enli yarpaqlı bir ağac bitirdi. O yarpağı ilə öz bədənini müalicə etdi və hə bir az sonra gördü ki, həmin o ağac yandı o ağacın yanmasına təəssüf etdi. Çox pis oldu ki, bu ağac nə üçün yandı? Allah Taala Cəvrilə salam vasitəsilə Yunus peyğəmbərə vahy etdi. Dedi Yunus: "Sən bir ağacın yanmasına təəssüf edirsən və bir ağacın yanması sənə pis gəlir. Halbuki 120 minlərdən çox neynavə cemaati onlara bəla gələcəkdi. Sən onları tərk edib ə digər bir yerə getmək istədin və bütün bunların hamısının sənin başına gəlməsi onu göstərmək istəyirəm ki, mən öz qullarıma nə qədər şəfqətli, nə qədər rəhəmliyim. Mən də onların həlak olmasını istəmirəm. Sən bir ağacın ə, məhv olmasına görə bu qədər narahatlıq çəkirsənsə, bu yaratdığım qullar hər biri mənim sevərək yaratdığım qullardı, bəndələrdi. Ona görə onlara mühlet və fürsət verirəm. Əgər onları e, etdikləri günahlara, günahlara görə cəzalandırmağa tələssəm, yer üzərində heç bir bəşər övladı qalmaz. Çünki hər bir şəxs günah edir, Allahın əmrindən çıxır. Ona görə də Allah təala öz qullarının sevdiyi üçün, Allah təala da istəyən şə qullar da Allahı sevərək ona ibadət etsin. Əgər dərhal Allah insanı cəzalandırarsa, insan Allahı sevərək ibadət deyil, cəzadan, bəladan qorxduğu üçün Allah'a ibadət edər. Ona görə Allah təala bəzən bəlanı uzaqlaşdırır, bəzən bəlanın müddətini uzaqlaşdırır, uzun edir. 35 il Yunus peyəmbər bir qovmu çağırdı, ona e, ləbbeyk deyən olmadı, qəbul edən olmadı. Yəni bu müddət ərzində Allah təala öz qullarına səbirli davrandı əgər Allah Teala da səbirli davranmasa, öz qulunu bu qədər sevməsə, onları dərhal cəzalandılar. Allahın bu qədər mühlet verməsinin də səbəbi budur ki, Allah Teala istəyir qulu onu sevərək ibadat etsin. Nə ibadat etməsin mükafat müqabilində e, ibadat etməsin ki, e, həmçinin eyni zamanda cəzadan qorxaraq, bəladan qorxaraq ibadat etməsin. Allah öz qulunu necə sevərək yaradıb, qul da öz Rəbbinə sevərək ibadat etsin. Bütün bu mübarək surədən bizim anladığımız bir neçə məsələlər var ki, onlardan da biri odur ki, insan öz Rəbbinə təvəkkül edərsə, Rəbbü onu bütün sıxıntılardan qoruyar və eyni zamanda Allah öz quluna çox rəhimli və şəfqətli və mərhəmətlidir. Və Yunus peyğəmbərin Bu hadisəsi Yunus peyğəmbər eyni zamanda çox dəyərli peyğəmbərlərdən biridir. Həzrət peyğəmbərimiz də bu barəkətində buyurur: "Hər kəs Yunusun duasını edərsə, Allah onun duasını qəbul edər." Və Allah Taala etdiyimiz duaları, ibadətləri qəbul etsin, bizləri Qurani-Kərimi oxuyub ona əməl edən qullardan qərar versin. Assalamu alaykum və rahmetullah və bərəkət.